Assistəminatlı xüsusi qayğıya ehtiyacı olan çoxuşaqlı ailələrlə görüşlərin keçirilməsi davam etdirilir. Növbətə görür Şəhru şəhərində yaşayan Hüseynovlar ailəsi ilə olub. Məhəllə ripublikasında əhalinin həyat səviyyəsinin yaxşılaşdırılması, xüsusi qərbi ehtiyacı olan ailələrin sosial təminatlarının gücləndirilməsi və yoxsulluğun azaldılması istiqamətində mütəmadi olaraq tədbirlər həyata keçirilir. Onların sosial rifahını yüksəltmək üçün məşğulluq problemi həll olunur, vaxtaşırı görüşlər təşkil edilir, onlara maddi və mənəvi cəhətdən dəstək göstərilir. Mərcəvə Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi və Şərhür rayon İcra Hakimiyyətinin əməkdaşları Şərhür şəhərində yaşayan xüsusi qəriyyə ehtiyacı olan çoxuşaqlı Hüseynovlar ailəsinə baş çəkiblər. Görüş zamanı ailənin problemləri ilə maraqlanılıb, ehtiyaclarına uyğun köməkli göstərilib. Mədnərahimli və şövkətkar Milə Vurğunbağrov xəbərlər.